Əliyev Qubad Usur oğlu 1994-cü il fevralın 4-də Sumqayıt şəhərində anadan olub. 2001-ci ildə Sumqayıt şəhər 8 nömrəli orta məktəbdə 1-ci sinifə gedib. 2010-cu ildə orta məktəbi bitirib, Sumqayıt şəhər 1 nömrəli peşəliseyində təhsilini davam etdirib. Qubad 2013-cü ildə hərbi xidmətə çağırılıb və Ağdam rayonu ən saylı hərbi hissənin əskəri olub. Hərbi xidməti başa vurduqda baş atıcı və tuşlayıcı vəzifəsində xidməti layiq görülüb. Qubad cəbhə bölgəsinin Qubadlı, Ağdərə, Xocavənd istiqamətində gedən ağır döyüşlərdə öz xüsusi bacarığı ilə seçilən qəhrəmanlardan biri olub. Onun döyüşlərdə necə mətinliklə vuruşduğu, göstərdiyi rəşadəti haqqında qazı olan döyüş yoldaşları ağız dolusu danışır. Şəhidimizin mərdlik göstərdiyi son döyüşü Xocavənd rayonunda Qırmızı Bazar istiqamətində Şuşaya doğru olub. Şuşa xəbərini anasına çatdıran Qubad telefon danışığından 2 saat sonra Şuşa yüksəliyində qəhrəmancasına şəhid olub. Ruhunuz qarşısında başa əyirik.